Salamlar, kanalıma xoş gəlmisiniz. Sizi kanalımda görməyə çox şadam. Kanalıma hələ də abunə deyilsinizsə, abunə olaraq mənə dəstək olmağı unutmayın. Yayın bu işini çox sevirəm. Pastelləri səhər-səhər yuyuram, asıram. Yarım saatdan uzağa, yarım saatdan sonra yığıram, təzədən yerinə sərirəm. Çox qəşəng. Yayda bu iş mənim çox xoşuma gəlir. Bir də təzədən pastel falan çıxartmıram, onu yuyub o birisini qatlamıram. Elə yudum, direkt sərirəm quruyan kimi. Demək, nə edirəm mən burada? Nazlın akvariumunu təmizləyirəm, balıqların daha doğrusu. Belə bir şeylər ediblər. İndi bunu sökmək istəyirəm. Tam sökməyəcəm, hələ ki sadəcə qabaq hissəni sökəcəm. Sonra arxanı da sökərəm. Arxasında bunun dovşan şəkilləri var idi. Mən Elşada çıxartdırdım printerdən. Belə balıqlı, dənizli fon. Niyə də akvariumun arxasına belə dovşanlar qoyasınız ki? Sonra bunu mən almışam. Bunları da içərisində idi. Niyə akvariumun içərisində səməni, nə bilim, şorqoqalı, keçəl kösə olmalıdır ki? Çox sinirləndirirdi onlar məni. Orada olanların da əksəriyyəti bu tipdə idi içərisi. Yəni satılanlar uşaqlar günündə almışdı bunu Elşad Nazlı üçün. Ona görə güya uşaqlara uyğun bəzəyiblər. Amma heç qəşəng görünmürdü. Mən indi onları səlqiyə salıram. Hər dəfə bir şeyin işıq zakaz eləmişəm içinə. Sonra əlavə belə daşlar zakaz eləmişəm. Belə səlqiyə salacağım. Balıqları da bura keçirtmişəm ki, akvariumlarını yuyum təmizləyim. İndi tökəcəm bura. Yudum təmizlədim. Təzədən indi doldurdum. İndi qəşəng bunu aparıb qoyacağım yerinə. Qutarım. Bağaların fərqi var onda. Bəzi suda yaşayandır. Burada kocaman balık var. Güzeldir, ne? Kuşlara böyle yiyeceğiz. Bunlar balıqları 8-dən balıq, içində filtrli tarifin də gəlir. Yəni həm şeyin Bunun klipini aç, üstteki klipini. Açık kalsın. Nerciz olmaz ona. Hayır be. Hey, olmaz. Wow. Ne güzeldirler. Eleme Nerciz. Все, bitti. Balıqları da koydum. Oyuncaqlarını da koydum. Altından üstündən üstünlər. İçərisinə fikirləşirəm ki, dəniz qırağına gedəndə rakuşkaları yığım. Bir də xırda daşlar. Belə daşlar da sifariş vermişəm, səhv eləmirəmsə. Amma fosforlu olanlarını sifariş eləmişəm ki, belə parıldasınlar. Elə qəşəng akvariumumuzu bəzəyirik. Nəysə ki, bunlar üssün. Mən də təmizlədim. Yudum, oldu təmiz. Qaldı yeməklərini vermək.
Ha. Bilmirdim ben güya. Все ж там дуже шар. Tim sifarişimin bir daha gəlibdi. Biri yoldadır. Hətta ikisi yoldadır. Birini də bugün sifariş vermək istəyirəm. İndi göstərim sizə. Bunu açmışam artıq. Çantadır. Görün nə qəşəngdir. Mən xoşduram belə biraz orta boy çantaları, böyük çantaları da sevirəm ki, içərisinə hər şey yerləşir. Cibi çox olanda vəbşə ürəyim gedir. Bir dənə də bu rəngdə istəyirəm belə bir şey, amma rüqzaq ki, uşaqların uje yaydı. Yay paltarların 3-4 dənə nəsə atıb harasa çıxanda rahat olur içərisinə. Görüm axtarım gərək. Sonra bunlar var. Bu böyük ehtimal ki yox, 100%. Akvariumun içi üçün sifariş vermişdim. İşıq odur. Bu basanoşkadır. İnşallah düz vermişəm sifariş ölçü olaraq. Yenə bu da ayaqqabıdır. Basanoşka. Şimdi bunları da açaram. Göstərərəm. Açım. Bu biri ölçüsünü tam tutturmuşam bu dəfə. Qışda sapaşka almışdım. Çox böyük olmuşdu. Bu dəfə ayaq ölçümü ölçüb elə sifariş vurmuşam. Çox qəşəng, tam ayağımadır. Məndə pəncələrim biraz topuşdu. Biraz da gəzəndə şişirlər. İndi də şəhərdən gəlmişik. Olmaz Nərgiz əl vurmaq. İndi bunu açım. Bu da biri. Düzdür, karabkada deyirlər, amma çox qəşəng. Yəni həm parçaya qoyublar, həm içinə belə şeylər qoyublar ki, əzilməsin. Həm də bir-birinin üzünə əzməsin deyənə. Nərgizə görə uzağa atmışam, götürməsin. Belə bir şey qoyublar ki, bir-birini əzməsin. Bunu da çıxardım. Çox da yüksək deyil. Mən çox yüksək geyinə bilmirəm axır vaxtlar. Həm də boyum yoldaşımdan hündür olanda xoşuma gəlmir. Ona görə çalışıram ki, biraz balaca olan bir şey olsun. Nərgiz imkan versə, gərək indi onun əllərini qəşəng yum. Belə qalın dabanlı basanoşkalardır. Ayağımda çəkib göstərəməyəcəm, çünki aşırı dərəcədə şiş və yorğundur. Qəşəng görünməyəcəklər bilirəm. Amma özüm geyinib baxa bilərəm. İşığı da qoşduq. Balıqlarımız kef eləyir indi orada. Evet küçük, burası radyo. Oldu əsl akvaryum hə Nazlı. Bir dənə için daşlarını çoxaldaq. Otobüs biletlerine bakmış mı? Baktım. Esenler'den uzay istasyonuna minibüs kalkıyor ama oradan araç yok. Arkadaşım otobüse uzaya nasıl çıkayım? Optiri. Bugünlük videom bura qədər idi. Ümid edirəm ki, bəyənərək izlədiyiniz bir vlog oldu. Sağ olun, gələn videolarda, gələn vloglarda görüşərik inşallah. Hələlik.